Elbette ki Qarabağ ve Şərqi Zengezurla bağlı işlerin arasında erzak təhlükəsizliyi məsələləri de vacib məsələlərdəndir. Ve biz artık bu yıl bu problemle de nəinki biz bütün dünya üzləşib ve indi informasiya kanallarında, mətbuatda bu taxıl qıtlığı ile bağlı geniş deməli məlumat yayılır. Ve biz de taxılın idxalından əfsuslar olsun ki, böyük dərəcədə asılı olan ölkəyik. Bu asıllığı aradan kaldırmak için indi proqram hazırlanıb. Həm azad edilmiş torpaqlarda, həm də ki, ölkəmizin digər yerlərində ki, vaxt itirmədən biz tezliklə taxıl istehsalını artırmalıyıq və artıracağıq. Və mənə verilən son məlumata görə bu il heç vaxt istifadə olmayan 100 min hektarda taxıl, yəni buğda, arpa, dənli bitkilər əkiləcək və bu da bizim ərzaq təhlükəsizliyimizi gücləndirəcəkdir.